Azərbaycanda struktur islahatlarının həyata keçirilməsi bütövlükdə Prezident İlham Əliyevin təşəbbüsü ilə ölkəmizdə reallaşan dərin islahatlar konsepsiyasının bir istiqamətidir. Milli Nöqtəaz trendə istinadən bildirir ki, bunu Baş Nazirin müavini Əli Əhmədov jurnalistlərə açıqlamasında deyib. Əli Əhmədov vurğulayıb ki, bu islahatlar idarəçiliyin mexanizminin təkmilləşdirilməsi və daha da yaxşılaşmasını nəzərdə tutur. Amma struktur islahatları heç bir halda işçilərin ixtisar edilməsini nəzərdə tutmur və buna yol verilməyəcək. Birinci vitse-prezident Mehriban Əliyevanın göstərişi də elə bundan xəbər verir ki, islahatların aparılmasında məqsəd işçiləri ixtisara salmaq deyil. Söhbət işçiləri ixtisara salınmasından deyil, işçi qüvvəsindən, insan kapitalından daha səmərəli şəkildə istifadə etməkdən, ayrı-ayrı dövlət qurumlarının effektivlik dərəcəsinin artırılmasından, bu qurumlarda birləşmiş insanların ümumi işin aparılmasına verə biləcəkləri töhfənin artırılmasından gedir. Bizim niyyətimiz də məhz budur. Baş nazirin müavini qeyd edib ki, kütləvi informasiya vasitələrinin vəzifəsindən biri Prezidentin həyata keçirdiyi və bununla bağlı Mehriban Əliyevanın göstərişinin həqiqi mahiyyətini insanlara və cəmiyyətə çatdırmaq olmalıdır. Birinci vitse-prezident Mehriban Əliyeva da artıq açıq şəkildə bəyan edib ki, bu insanlar yenilənən və islahatlar nəticəsində formalaşan qurumlarda işlə təmin olunacaqlar.